Mən Yusufov Rövnək Səmədoğlu, Suraxan rayonu Yeni Gün istiqamət qəsəbəsindən narahat edirəm sizləri. Bu gördüyünüz ev mənə məxsusdur. Mənim əlimdə çıxarışım torpağımın bütün sənədləri qaydasındadır. Ona baxmayaraq əmlak komitəsinə dəfələrlə müraciət edirəm. Mənim evimi qeydiyyata alıb bıçağımı vermirlər. Mənə bildirirlər ki, bu gördüyünüz bu vuşkanı mənə bəhanə gətirirlər ki, bu yanımızda işləməyən quyu var. Və biz sizin təhlükəsizliyi nəzərə alaraq sizə kupça vermirik. Bu da birinci dəfə yer yaşayıram. Bu gördüyünüz ev mənim köhnə evim olubdur. Mən onu satıb bu torpağı almışam və hətta mən bu torpağı Əsədova Qələmzər ailə qızından almışam. Bölgü yolu ilə bu gördüyünüz evin yiyəsindən 4 saylı hasar xidmətə yaxınlaşıb alqı-satqı yolu ilə almışam. 2023-cü ildə onu xanıma kupça veriblər, mənə çıxarış veriblər. İndi o çıxarışın əsasında kupçamı ala bilmirəm. Əgər bu quyu təhlükə yaradırsa, nəyə görə bu qonşulara kupça veriblər, mənə vermirlər. Kupçamı ala bilmədiyimə də görə, gördüyünüz kimi, Azərqaz tərəfindən qazla təmin oluna bilmirəm. Qabağa soyuğa gedir, mən gedim kimin qapısında qalım qışı. Hamı qazdan istifadə edir, qaz ölkəsində yaşaya-yaşaya, mən qazdan istifadə edə bilmirəm. Əgər keçərli səbəb idisə, bunlara da verməyərdilər. Siz əvvəlcə deyirsiniz, burada yaşamışsınız. Orada yəni çıxarış var idi mi? Qazınız var idi mi? Bəli, qazım da var. Göstərə də, çəkə də bilərsiniz. Hətta həmən evin kupçasının kopyasını da göstərə bilərəm sizə. Buyurun. Qeyd olunub burada hamısı. Mən bu xanıma da çatmışam. Alqı-satqı yolu ilə. O da keçən il həyata keçirmişik alqı-satqını. Nəyin əsasında bunlara verirlər, mənə vermirlər. Əgər qanun hamı üçündürsə, onda bunların da kupçalarını ləğv eləsinlər, qazlarını da kəssinlər. İnvest qaz idarəsinə müraciət etmişsiniz. Bəli, nə deyil bə? Dəfələrlə müraciət eləməyimə baxmayaraq, mənə bildiriblər ki, evinizin kupçasını alın, biz gələk sizin evinizə sayğac qoyaq, 300 neçə manatdan başa gəlir dövlət irsumu. Yox, sizi yubadırlar, get gələ salırlar, bəzi bəhanələr gətirirlərsə sizə, onun da başqa yolları var. Yəni 2000 manata yaxın xərcin çıxır. Qeydiyyatsız ev kimi qeydiyyatı alınacaqlar, sizə gətirib evinizə sayğac qoyacaqlar. Bu nə dərəcədə düzdür? Qaz ölkəsində yaşayasan, qazsız qalasan. Alternativ yoluna mümkündür. Yəni əlavə ödəniş etmək. Mən ona əlavə ödənişə imkanım çatmır. Nəyə görə mən onu verməliyəm? Bax, mənim haqqımdır bu. Kupçanı almaq mənim haqqımdır. Ondan da vəzifə borcudur bunu mənə vermək. Hamı onlar mənə yalandan göndərirlər ki, Nazirlər Kabinetinin qərarına əsasən 2017-ci ildən bu quyunun yanında yaşayanlara çıxarış kupça verilmir. Verilmirsə 2018-ci ildə bir qonşum alıb, 2023-cü ildə bəzi qonşularım alıb da eyni sənədi. Belə olan halda, belə nəticə gəlmək olar ki, Əmlak Komitəsi Nazirlər Kabinetinin çıxardığı qərarı heçə sayır. Bunlara kupça verir. Nəyin əsasında veribdir, nəyin qarşılığında verib ki, mənə verib vermirlər o kupçanı. Siz bu torpağın torpağa çıxarış, yəni torpağa kupça almışsınız, sonradan evi tikmişsiniz. Bəs evi tikəndə mane olan ondan sonra... Xeyr, icra hakimiyyətindən yaxınlaşdım ərzə ilə, layihəmi çəkdirdim tam qanunu şəkildə. Gəldilər yerinə, baxdılar, tikin. Neft şirkətindən, Sokardan yaxınlaşdılar, baxmaq olar, deyirəm buyurun. Təqdim elədim sənədlərimi, baxdılar. Deyirlər, sizin bu torpaq biz neft, dövlət neft şirkətinin balansında dəyir. Yəni, bizim mühafizə zolağımıza düşmür. Bu sizin şəxsi mülkümüzdür. Allah xeyir versin, deyib getdilər. Əgər elə idisə, niyə bunlar qoydu mən bu evi tikim burada? Bunu bəhanə gətirirlər mənə. Bu, Əmlak Komitəsinin bir oyunudur. Başqa burada mən heç bir şey görmürəm. Dövlət başçımıza müraciət edirəm. Cənab Prezident, mən hər şeyim göz qabağındadır. Mən nə yalan danışmıram, nə başqa yollara əl atmıram. Budur, bu mənim çıxarışım, bu mənim gördüyünüz evim, bu da qonşuların çıxarışı. Kupça vermirlərsə, nəyə görə bu qonşuları veriblər mənə yox? Əgər mənə düşmürsə, bunlara da düşməməlidir. Bunlara düşürsə, mənə də düşməlidir. Bunlar nə məqsəd güdür, burada ayrı seçilik yaradırlar. Vuşqanı, quyunu mənə bəhanə gətirirlər. Quyu işləmir. 20 ildən artıqdır bu quyu işləmir. Ətrafında görürsünüz, bağ, bağça, ağac mağac əkiblər, üzüm ağac əkiblər, zizibil yuvasına çeviriblər. Niyə aparmır neft şirkəti bunu? Əgər orada nəsə varsa, bərpa eləsinlər. Yoxdursa, söküb aparsınlar. Nə məqsəd güdürlər? Belə olan halda mən kupçamı ala bilmirəm. Xahiş edirəm, ciddi şəkildə aidiyyatı qurumlara tapşırıq verəsiniz. Mənim kupçamı versinlər, mən də Azərqaz tərəfindən qazdan təmin olunum. Yoxsa qazsız qalmışam, hər şeyi toqdan istifadə edirik. Olmazdır, bu dərəcədə biz qaz ölkəsində yaşayırıq, əziyyət çəkirik.